Oktay Şirəliyev Səhiyyə Naziri vəzifəsindən azad edilib. Bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. Səhiyyə Nazirinin vəzifələrini müvəqqəti icra etmək səlahiyyəti Səhiyyə Nazirinin birinci müavini Teymur Yusuf oğlu Musayevə verilib. Qeyd edək ki, Oktay Şirəliyev 1950-ci ilin avqustun 2-sində Bakı şəhərində həkim ailəsində anadan olub. O, 2005-ci ilin oktyabr ayından Azərbaycanın Səhiyyə Naziri vəzifəsini yerinə yetirirdi.